xoş gəlmisiniz Bəxtiyar müəllim. Hər vaxtınız xeyir. Bəxtiyar müəllim, əlamətdar bir hadisə baş verdi. Bakı Tiflis Ceyhan boru kəməri vasitəsilə Azərbaycan xam neftinin 3 milyardıncı bareli yola salındı. Hədəfdə daha nələr var? Tamamilə doğrudur. Bakı Tiflis Ceyhan boru kəməri ilə 3 milyardıncı bareli bu həftənin əvvəllərində artıq yola salmış oldu. Və bu, ölkəmizin neft-qaz sənayesi üçün və bizim bir operator olaraq bizim fəaliyyətimiz üçün çox əlamətdar bir hadisədir. Xatırlayırsınızsa, 12 il bundan əvvəl elə bu ərəfələrdə, 13 yıl tarixində 600 min baril xam neftinin ixracı ilə yönəlmiş ilk tanker yola salınmışdı və o dövrdən bu vaxta qədər 12 il ərzində təhlükəsiz, səmərəli və effektiv bir fəaliyyətin nəticəsi olaraq biz bugün 3 milyardıncı barilin dünya bazarlarının ötürülməsini qeyd edirik. Təbii ki, Bakı-Tbilisi-Ceyhan Azərbaycanın neft ehtiyatlarının dünya bazarlarına ixracı üçün çox əhəmiyyətli bir layihədir. Açıq dənizlərə çıxış olmayan ölkəmiz üçün belə bir boru kəmərinin reallaşması, belə bir ixrac sisteminin reallaşması nəinki Azərçıraq Günəşli Yatağının bütövlükdə ölkəmizin neft potensialının dünya bazarlarına açılması, dünya bazarlarına çatdırılması üçün çox əhəmiyyətli bir layihədir. Zamanında Bakı-Tbilisi-Ceyhan o dövrün ən mürəkkəb və ən çətin mühəndis tikinti qurğularının biri idi və bu gün artıq böyük qürur hissi ilə qeyd edə bilərik ki, Bakı-Tbilisi-Ceyhan layihəsinin ardınca ölkəmiz Cənubi Qafqaz boru kəməri layihəsini, Bakı-Tbilisi-Ərzurum layihəsini, onun ardınca Cənubi Qaz dəhlizini, TANAP və TAP layihələrini reallaşdırmaq üzrədir. Təbii ki, Bakı-Tbilisi-Ceyhan dünyanın enerji xəritəsində Azərbaycanın yenidən ikinci dəfə deyək ki, bir neft ixracatçısı kimi bərqərar olmasının üçün çox əhəmiyyətli bir rola malik idi. Bəxtiyar müəllim, son vaxtlar neftin qiymətində enmələr, qalxmalar müşahidə olunur. Təbii ki, neftin qiymətində heç vaxt stabilliyi müşahidə olmayıb. Azərçıraq Günəşli yatağı da neftin böyük bir hissəsini istehsal edən bir yataqdır. Ümumiyyətlə, xarici faktorların təsiri burada danılmazdır, neftin qiymətinə təsiri. Xarici faktorların bu təsirini minimallaşdırmaq üçün ixracatda neftin payını azaltmaq çıxış yolu ola bilər? Hal-hazırda neftin qiyməti sadəcə iqtisadi amillərlə deyil, yəni tələb-təklif amil ilə deyil, eyni zamanda bir sıra digər amillərlə, geosiyasi, geoiqtisadi amillərlə də şərtlənir. Və bu nöqtəyə nəzərdən əgər bəlli bir məqamlarda ixrac, idxal məsələlərində, hasilat məsələlərini aşağı salıb artırmaqla neft qiymətlərini tənzimləmək mümkün idisə, daha asan mümkün idisə, hal-hazırda bu imkanlar zənnimcə o qədər də əvvəlki təsirə malik deyil. Təbii ki, ixrac potensialının artırılması, dünyada hasil olunan neft ehtiyatlarının hasilatının artırılıb və ya azaldılması vasitəsilə neft qiymətlərini müəyyən qədər tənzimləmək mümkündür. Amma bütövlükdə isə neft qiymətlərinin özü çox kompleks şərtlərin, çox kompleks situasiyanın və çox fərqli amillərin təsiri nəticəsində formalaşır. Hal-hazırda neft-qaz sənayesində bütün şirkətlər, aparıcı şirkətlər hazırki qiymət mühiti ilə deyil, eyni zamanda mümkün ola biləcək qiymət enişi şəraitində də effektiv, səmərəli fəaliyyət göstərə bilməsi üçün öz xərclərinin tərkibinə, öz fəaliyyətlərinin effektivliyinə təkrar-təkrar baxırlar. Azərbaycana gəldikdə ölkəmiz son əsrin müqaviləsi imzalandıqdan üzü bu yana, 1994-cü ildən üzü bu yana və 96-cı ildə biz 94-cü ildə imzalandıqdan sonra 97-ci ildə ilk nefti hasil etməyə başladıq və dünya bazarlarına çıxarmağa başladıq. Bu müddət ərzində Azərçıraq Günəşli yatağından 3,3 milyard baril neft hasil olunub və dünya bazarlarına çatdırılıb. Və bu, müxtəlif dövrlərdə dünyanın istehlak səbətinin 1%, 1,3%, bəzi məqamlarda hətta 1,5%-ə qədər hissəsini təşkil edir. Sözsüz ki, ümumi dünya istehlakında Azərbaycanın da payı var və Azərbaycandan hasil edilən, Azərbaycandan dünya bazarına çatdırılan xam neftin həcmlərində müəyyən qədər də olsa dünya bazarlarındakı vəziyyətə, dünya bazarlarındakı tələb təklifi və xüsusilə də xam neftimizin ixrac olunduğu spesifik bazarlardakı tələb təklif məsələlərinə çox ciddi təsiri vardır. Belə başa düşdüm ki, bu neftin qiymətindəki qeyri-stabillik layihələrimizə hər hansı bir təsirini göstərmir. Qətiyyən. Hətta xatırlayırsanız, neftin qiymətinin çox aşağı olduğu bir müddətdə, 2014-cü ildən sonra 15-16-cı illərdə biz müəyyən bir dövrdə neftin qiyməti çox kifayət qədər aşağı, hətta 40-45 dollar, 50 dollar səviyyəsində bir barelinə yorulduğu müddətdə belə Azərbaycanın enerji layihələri
əvvəldən nəzərdə tutulmuş plan üzrə davam etdirildi və bu həm sərmayəçilər nöqtəyi nəzərindən, həm də ölkəmizin apardığı doğru düzgün enerji siyasəti nəticəsində mümkün olmuşdu. Hətta bir sıra layihələr, məsələn, Şahdəniz 2 layihəsinin özünün reallaşması qiymətlərin aşağı olduğu bir dövrə təsadüf etdi. Və neft-qaz sənayesində kifayət qədər belə iqtisadi böhranın yaşandığı dövrdə belə Şahdəniz 2 layihəsində olan sərmayələr bir an belə dayanmadı. Layihə artıq hamımızın da etrafı gördüyümüz kimi, şahid olduğumuz kimi ilkin mərhələsi, həm Şahdəniz 2 mərhələsi, həm Cənubi Qafqaz boru kəmərinin həcmlərinin artırılması hissəsi layihədən əvvəlcədən nəzərdə tutulmuş müddətdə və hətta ilkin nəzərdə tutulmuş büdcədən də biraz aşağı səviyyədə həyata keçirilmiş, reallaşdırılmış oldu. Bu müddət ərzində həm də bilirsiniz, Azərbaycan günəşli yatağının hastalığın pabriki sadəcə müddətin uzadılması da baş verdi ötən il sentyabr ayında və bu yenə də bir daha ona dəlalət edir ki, ölkənin neft ehtiyatları, qaz ehtiyatları kifayət qədər vardır və xarici sərmayəçilər və eləcə də Azərbaycan dövləti bu potensialın, bu enerji potensialının daha da geniş şəkildə istifadə olunması və dünya bazarlarına Azərbaycan neftinin çatdırılması istiqamətində geniş planlara malikdir. Təsadüf deyil ki, Azərbaycan günəşli yatağının müddəti, yatağının istismarının müddəti, sazişin müddəti 2050-ci ilə qədər uzadılıb. Şahdəniz layihəsinin müddəti 2048-ci ilə qədər uzadılıb. Və əgər bu müddət ərzində, məsələn, Azərbaycan günəşli yatağından 3.3 milyard baril neft hasil olunubsa, növbəti müddət ərzində, uzadılmış müddət ərzində təxminən bir o qədər də neftin hasil olunması nəzərdə tutulubdur və bu da artıq ölkənin neft ixracı potensialının hələ növbəti bir neçə 10 illik ərzində də kifayət qədər yüksək səviyyədə qalacağına xəbər verir. Bəxtiyar müəllim, artıq siz Azərbaycan günəşli yataqlar blokuna nə qədər neftin hasil olunması barədə məlumat verdiniz. Mənim üçün maraqlıdır, Şahdəniz yatağından indiyə qədər nə qədər qaz hasil olunub? Şahdəniz yatağından bu vaxta qədər təxminən 90 milyard kub metrdən artıq qaz hasil olunub və eyni zamanda bilirsiniz qaz yataqları ilə, yəni qaz yataqlarında eyni zamanda kondensat da hasil olunur və bu vaxta qədər biz 23 milyon ton kondensat da hasil etmişik. Yəni bu kifayət qədər böyük rəqəmlərdir. Və bu hal-hazırda Şahdəniz layihəsinin birinci mərhələsindən hasil olunan rəqəmlərdir və bu Şahdəniz layihəsində hazırda 10 milyard kub metrə qədər illik qaz hasil olunur. Şahdəniz 2 mərhələsində tam həcmli şəkildə hasilata başladıqda isə məlum olduğu kimi 16 milyard kub metr əlavə qaz hasilatı nəzərdə tutulur. Bunlar da artıq Türkiyə və Avropa bazarlarına çatdırılması üzrə müqavilələr imzalanıbdır. Son 25 ili götürək. Son 25 ildə tərəfdaşlarınızla birgə layihə, əməliyyatçı olduğunuz layihələrə nə qədər sərmayə qoyulub, nə qədər biz gəlir əldə etmişik? Sərmayələr müxtəlif layihələr üzrə fərqli rəqəmləri var. Ümumilikdə tək Azərbaycan günəşi yatağı üzrə bir neçə 10 milyarddan artıq investisiya qoyulub və bu müddət ərzində Azərbaycan dövlətinin mənfəət nefti formasında götürdüyü mənfəət 134 milyard dolar olub. Bunun 125 milyard doları Azərbaycan günəşli yatağından, yəni təkrar edirəm, mənfəət nefti formasında əldə edilmiş gəlirlərdir. Təbii ki, bundan əlavə fərqli mərhələlərdə fərqli kapital xərcləri qoyulub, fərqli əməliyyat xərcləri həyata keçirilib, iş yerləri açılıb. Məsələn, Bakı-Tbilisi-Ceyhan boru kəmərinin inşaatının pik müddətində ümumilikdə 22 min insan fəaliyyət göstərib həmin boru kəmərinin inşaatında və onun 80%-i yerli işçilər olub. Şahdəniz 2 layihəsindəki inşaatının pik dövründə 24 min işçi cəlb olunub bu layihənin inşaatında və onun da 80%-dən bir qədər artığı yerli kadrlar olub. Yəni, ümumilikdə bu layihələrin ölkə iqtisadiyyatı üçün əhəmiyyəti sadəcə qoyulan investisiya və yaxud da eyni zamanda karbohidrogenlərin satışı nəticəsində əldə olunan birbaşa mənfəət nefti ilə ölçülməməlidir zənnimcə, çünki bunların bir sıra zəncirvari təsirləri də mövcuddur. Bu müddət ərzində ölkədə neft-qaz sənayesində xeyli həcmdə müasirləşmə prosesi həyata keçirildi. Yeni müasir avadanlıqlar gətirildi, yeni müasir texnologiyalar tətbiq olundu. İşçi heyətimiz dünya standartları səviyyəsində təlimlər aldılar və artıq təsadüfi deyil ki, bizim əməkdaşların bir çoxu dünyanın müxtəlif ölkələrində çalışırlar artıq o müasir tələblərə, standartlara, bilik, bacarıq, vərdiş standartlarına lazımınca cavab verdiklərinə görə müxtəlif ölkələrdəki beynəlxalq layihələrdə fəaliyyət göstərirlər. Bu müddət ərzində ölkəmizə xeyli müddətdə yeni texnologiyalar gətirildi. Və bugün Azərbaycanda bizim əməliyyatçısı olduğumuz layihələrdə tətbiq olunan texnologiya ən müasir texnologiyadır.
dünyanın istənilən nöqtəsində hasilat, nöqtəs hasilatında hansı müasir texnologiya tətbiq olunacaq, onlar artıq bu regionda var və yaxud da ki, regiona gətirilmək üzrədir. Bəzi yanaşmalar, bəzi texnologiyalar isə ilk dəfə Xəzər Rövdəsində tətbiq edilir. Həmin texnologiyalarla işləyəcək kadrlarımız var, yetərli sayda var? Təbii ki, təbii ki, həmin texnologiyalar. Hal-hazırda bizim işçi heyətimizin bu ilin sonunda olan deyək ki, hədəfimiz 90% milliləşdirilməsidir. Və bugün əməliyyatlarımızın icrasında, əməliyyatlarımızın həyata keçirilməsində 90% əməkdaşlarımız yerli kadrlarımızdır. Və bu, eyni zamanda yerli kadrların müasir standartlar səviyyəsində yetişdirilməsi ilə yanaşı, təchizat zəncirinin də milliləşdirilməsi prosesi gedib bu illər ərzində. Yəni sadəcə yerli bu şirkətlərdə çalışan, deyək ki, əməliyyat şirkətində çalışan yerli əməkdaşlar deyil, eyni zamanda əməliyyat şirkətinə xidmət göstərən subkontrakt şirkətlərdə belə, şirkətlərdə də o xidmət keyfiyyətinin, texnologiyanın istifadə etmə qabiliyyətinin, bacarığının, vərdişlərinin müasir standartlara qədər yüksəlməsi prosesi baş verir. Və bugün bizim Nefqaz sənayemizdə fəaliyyət göstərən bir sıra yerli subkontrakt şirkətləri var ki, onlar eyni zamanda ölkə hüdudlarından kənarda da fəaliyyət göstərirlər. Digər ölkələrdə də bu sahədə Azərbaycanda əldə etdikləri o təcrübəni çox uğurlu şəkildə ölkə hüdudlarından kənarda tətbiq edərək faktiki olaraq xidmətin ixracatçısına çevriliblər. Milli Məclisdə Azərbaycan Çıraq Günəşli yatağının blokunun işlənməsinə dair yeni saziş ratifikasiya olundu. Sonra bu saziş ratifikasiya olunandan sonra bu çərçivədə yeni platformanın inşası məsələsi gündəmə gəldi. Bu inşa nə vaxta nəzərdə tutulub? Bu yeni platformanın inşası məsələsi təbii ki, ratifikasiya yeni saziş ratifikasiya olduqdan sonra hal-hazırda müzakirədədir və həm SOCAR-la, həm digər tərəfdaş təşkilatlarla yeni platformanın dizaynı, yeni platformanın hansı parametrlərə uyğun olması, hansı proseslərin o platforma vasitəsilə həyata keçirilməsi ətrafında müzakirələr gedir və müzakirələr bitdikdən sonra platforma ilə bağlı yekun qərar veriləcəkdir. Yəni hələlik hansı funksiyanın yerinə yetirəcəyi tam bəlli deyil. Əslində funksiya bəllidir hasilat məsələlərində, ancaq sadəcə hasilat məsələlərində tətbiq oluna biləcək fərqli dizayn mümkündür. Yəni fərqli növ platformalar tətbiq oluna bilər və platformaların inşası məsələsi də çox güman ki, Azərbaycanda həyata keçiriləcək. Bilirsiniz ki, Şahdəniz 2 layihəsində körpü vasitəsilə birləşdirilən 2 platforma inşa olundu. Hər bir 30 min ton çəkisindədir. O platformaların həm dayaq modulları, həm üst hissəsi hər ikisi Azərbaycanda inşa olundu, Azərbaycanda yığıldı və çox uğurlu şəkildə də Xəzər dənizində artıq quraşdırılıb və fəaliyyətə hazır vəziyyətdədir. Yəni o təcrübə artıq ölkəmizdə var. Artıq Şahdəniz 2 layihəsi üzrə Şahdəniz Bravo platformasının inşaatı praktikası Azərbaycanda var və bu praktikadan çıxış edərək yeni mümkün ola biləcək platformaların inşası da ölkəmizdə mümkünlüyü nəzərdən keçirilir və bu nöqtə nəzərdən o hansı ölkələrdə, hansı o texniki prosesləri nəzərə almaqla inşası barədə müzakirələr gedir və müzakirələr bitdikdən sonra məsələ barədə daha geniş məlumat vermə imkanımız olacaqdır. Şəfəq Asiman strukturundan biraz danışaq. Bu strukturun işlənməsinə dair kəşfiyyat işlənməsi, ümumiyyətlə Azərbaycanda dəniz sularının deyək bir tam istismar olunmasını təmin etmək üçün BP Azərbaycana hansı yardımları təklif etmiş deyəsən. Bu yardımlar nədən ibarətdir? Ümumiyyətlə bu istiqamətdə hansı işlər görülür? Yeni layihələrimizə gəldik, Afət xanım. Demək ki, Azəri Çıraq Günəşli və Şahdəniz layihəsindən əlavə Azərbaycanda BP şirkəti eyni zamanda daha 3 layihəni mən xüsusi qeyd edərdim. O layihələr üzrə fəaliyyət göstərir. Birincisi, Abşeron yatağının dayaq suyu hissəsindəki hissəsi üzrə sazişdir. İkinci, sizin qeyd etdiyiniz Şəfəq Asiman yatağı üzrə saziş. Üçüncü də bu yaxınlarda Londonda imzalanmış D-230 perspektiv strukturu ilə bağlı sazişdir. Bu üç sazişi mən xüsusi vurğulayardım ona görə ki, bu sazişdə bilavasitə BP və SOCAR ikisi iştirak edir və artıq BP və SOCAR-ın birgə layihəsidir və bir növ artıq konsorsium vasitəsilə deyil, iki şirkətin bilavasitə iki tərəfli əməkdaşlığı nəticəsində reallaşdırmaq nəzərdə tutub bu layihələri. Xronoloji ardıcılıqla getsək, birinci sırada gələn layihə Abşeron yatağının dayaq suyu hissəsidir. Bu, Abşeron yarımadasının cənub hissəsində suyun dərinliyi 3-8 metr olan hissələrdə hasilat işlərinin aparılması nəzərdə tutulur. İlk quyunun qazılması artıq 19-cu il üçün, 19-cu ilin 1-ci rübündə nəzərdə tutulur və uğurlu olarsa 19-cu ilin 3-cü rübündə, 2-ci, 3-cü rüblərdə, 2-ci quyunun da qazılması nəzərdə tutulur.
layihənin perspektivliyi orada müəyyən neft ehtiyatlarının, daha çox neft ehtiyatlarının ehtimalı olmasındadır. Yəni neft ehtiyatlarında zəngin olmaq ehtimalı vardır. Və cazibəli layihən ondan ibarətdir ki, dayasülü hissi olduğuna görə çox ciddi investisiya tələb etməyəcəkdir. Bəli, ola bilsin, Azərçıraq günəşli yatağı qədər böyük hasilat, geniş həcimli hasilat olmasın, hasilat rəqəmləri nisbətən aşağı olsun. Amma investisiyada aşağı az həcimdə tələb olunduğu üçün və bilavasitə iki şirkət olduğu üçün buradan gəlirlik nöqtəyi nəzərindən həm dövlətimiz üçün, həm əməliyyatçı şirkət üçün burada daha müsbət perspektivlər vardır. Şəfəq Asiman yatağı üzrə də seismik tədqiqatlar yekunlaşıb və bu yatağı üzrə də ilk qoyunun qazılması yenə də 19-cu il üçün nəzərdə tutulub, planlaşdırılıb və Şəfəq Asiman yatağında daha çox qaz ehtiyatlarını ümid edirik və 19-cu illik boyu qazıldıqdan sonra bu ehtiyatların həcmi və yatağın ümumilikdə perspektivi barədə daha konkret, daha müfəssəl məlumat vermək mümkündür. Və nəhayət, D-230 perspektiv yatağı ilə bağlı, bildiyiniz kimi, aprel ayının 26-sında Böyük Britaniyada ölkə prezidentinin və Böyük Britaniya başnazirinin iştirakı ilə imzalandı saziş. Saziş parlamentimiz tərəfindən ratifikasiya edildikdən sonra bu perspektiv yataq üzrə də seismik tədqiqatlar həyata keçiriləcək və ondan sonra daha rahat şəkildə orada hansı ehtiyatların olduğu barədə fikir söyləmək mümkün olacaqdır. İlkin ehtimallarımıza görə biz orada daha çox neft ehtiyatlarının olduğunu ehtimal edirik. Amma onu da qeyd edim ki, D-230 perspektiv strukturu çox böyük həcmə malikdir, çox geniş coğrafiyaya malikdir. Yəni, müqayisə üçün deyim ki, yatağın sahəsi Abşeron yarımadasından 1.5 dəfə böyükdür. Bakı şəhərinin inzibati ərazisindən 11 dəfə böyükdür. Bu qədər böyük bir ərazidə və ən vacib məqamda ilk dəfədir ki, biz Abşeron yarımadasının şimal hissəsində seismik və imkan olarsa müəyyən qazma işlərini həyata keçirmək nəzərdə tutulur. Çünki bu vaxta qədər bütün layihələrimiz ya cənubda, ya cənub-şərq istiqamətində idi. Ümid edirik ki, D-230 yatağı da artıq gələcək dövrlərdə Azərbaycanın enerji potensialının, xüsusilə ixrac potensialının daha da artılmasına xidmət edə bilən bir layihə ola bilər. Bir də son olaraq soruşum, Bəxtiyar müəllim, hal-hazırda BP hansı işləri görür? BP hal-hazırda Azərçıraq Günəşli və Şahdəniz layihəsi üzrə operator fəaliyyətini, məsuliyyətini dərk edərək o fəaliyyəti bu vaxta qədər olduğu kimi bundan sonra da etibarlı, təhlükəsiz və səmərəli şəkildə həyata keçirməyə çalışır. Əsas məqsədimiz Azərçıraq Günəşli yatağından əldə edilən hasilatımızın azalmaması və hasilatımızın imkan qədər, mümkün qədər sabit qalmağına nail olmaqdır. Şahdəniz 2 layihəsi artıq ilkin mərhələsi yekunlaşıb, bildiyiniz kimi artıq Cənub-Qafqaz boru kəmərinin genişləndirilməsi, Şahdəniz 2 layihəsinin özü artıq təhvil verilib. Yəni, Şahdəniz 2 layihəsi öz-özlüyündə bayaq qeyd etdim. Dənizdə 2 körpü vasitəsilə birləşən 2 platforma artıq quraşdırılıb. Eyni zamanda həmin platformaları sahillə birləşdirən sualtı boru kəmər şəbəkəsi var 500 km məsafədə. O inşa olub bitirilib. Cənub-Qafqaz boru kəmərinin həcminin artılması layihəsi yekunlaşdırılıb. Sanqaçal terminalının 88 hektar ərazidə yeni hissəsini salınıb ki, o da Şahdəniz 2-dən hasil olunan qaz ehtiyatlarının emalı üçün emalı funksiyasını yerinə yetirəcəkdir. Yəni, bu layihələri artıq yekunlaşdırıb və sonradan, artıq bayaq qeyd etdiyim kimi, 19-cu ildən etibarən yeni layihələrə baxmaq, yeni layihələrin qeyd etdiyimiz layihələrdə qazma işlərini həyata keçirmək və eyni zamanda ölkənin potensialı da var, kifayət qədər enerji potensialı var. Çünki və bu enerji potensialı mən sadəcə bizim BP şirkətinin operatoru olduğu layihələrlə məhdudlaşdırmazdım. Bir sıra digər layihələr var. Abşeron yatağı var, Ümid Baybək yatağı var, Dan Ulduzu var, Qarabağ yatağı var, digər fərqli-fərqli layihələr var ki, bu layihələr, bu yataqlar üzrə də ümumilikdə neft-qaz hasilatı, karbohidrogen hasilatı ölkənin ixrac potensialını kifayət qədər artırmış olur. Və unutmayaq ki, biz bir sıra işləri imza atan bir ölkəyik. Yəni, ilk dəfə Xəzər hövzəsini Aralıq dənizi ilə birləşdirən bu layihə bayaq qeyd etdiyimiz Bakı-Tbilisi-Ceyhan layihəsi idi. İlk dəfə Cənub-Qaz dəhlizi reallaşdıqda
Xəzər hövzəsinin enerji yataqları, karbohidrogen yataqları, enerji yataqları, enerji ehtiyatları Avropa bazarına çatdırılacaq. İlk dəfə elə Bakı-Tbilisi-Ceyhan boru kəməri vasitəsilə Xəzərin şərq sahillərindən Qazaxıstan və Türkmənistanda xam neft ehtiyatları müəyyən həcmlərdə Bakı-Ceyhan boru kəməri vasitəsilə yenə də dünya bazarlarına çatdırılıb. Yəni bu ilklər kifayət qədər zəngindir, kifayət qədər böyükdür. Ötən il 2 milyardıncı ton neftin hasilatını qeyd etdi ölkəmiz və bu özü də Azərbaycan neft sənayesi tarixinin sadəcə tarixi ilə deyil, bugünü ilə də fəxr etməsinin bir işarəsidir, bir nümunəsidir ki, biz hələ uzun müddət dünya enerji xəritəsində çox vacib bir enerji mərkəzi olaraq qalacaq. Çox sağ olun, təşəkkür edirəm sizə, uğurlar arzulayıram. Xatırladım ki, müsahibimiz BIPA Azərbaycan şirkətinin vitse-prezidenti Bəxtiyar Aslanbəyli idi.